tanesini ezbergen anaylar. Eskinine oy berip, yüreklerge ses berip, göz yastı kızganmazlar. Eskinine oy berip, yüreklerge ses berip, göz yastı kızganmazlar. Növlərindən biri biz hal-hazırda burada canlı-canlı gün başladı proqramında izlədik. Buyurun. Söhbət Alpaqutdan gedir. Alpaqut idman növündən danışacağıq. Bizim fəxirlərimiz bizimlə bərabərdirlər. Mən istərdim ki, siz önə gələsiniz. Bizim bu Alpaqut idman növünün gənc nəslini biz hal-hazırda gördük və onların gözəl motivasiya verici bir döyüşlərinin şahidi olduq. Amma bilirsiniz ki, bu döyüşlər yalnız və yalnız ya rəqibə qarşı olmalıdır, ya da ki, düşmənə qarşı olmalıdır. Bir-birimizə qarşı biz hər zaman mərhəmətli olmalıyıq və idmanın da ən əsas amillərindən biri odur ki, döyüş növünü öyrənərkən özümüzü müdafiə etməkdir və düşmənə qarşı onu istifadə etməkdir. Rafiq Qasımov, Azərbaycan Alpaqut Federasiyasının regionların inkişafı üzrə vitse-prezidenti. Xoş gördük, salamlayırıq sizi. Puri Elsevər, beynəlxalq dərəcəli hakim, siz də salamlayırıq. İndi başlayırıq Alpaqut idman növünün dərəcələri ilə uyğun olaraq idmançılarımızı təqdim etməyə. Bilginalp Behbudov Elmir, bir addım önə çıxın, zəhmət olmasan arxaya. Alpataç Məmmədov Raul, Alp Mansurova Ayşə, Alp Seydəliyeva Leyla. Yaman heyfi çıxırdınız, elə bilə, ondan bilə-bilə heyfi vurdunuz, nəsə, fürsət idi bu. Alpataç Hüseynli Nəsib və Alp Hüseynli Əli. Xoş gördük. O da mən, bugündən etibarən, çünki Elsevər bəy artıq fasilə zamanı. Bəli, Alpataç Xədicə Sənan qızı, xoş gördük sizi, xoş gəlmişsiniz. Deməli, Alpaqut idman növü artıq bilirəm ki, bir neçə ildir fəaliyyət göstərir. Amma daha çox bu Alpaqut idman növündə nələr birləşə bilirəm ki, bu Turan idman növlərinin, Türk idman növlərinin birləşməyindən yaranmışdır. Siz daha dəqiq bilirsiniz deyə istəyirik, sizdən eşidək. İlk öncə bütün efir izləyicilərini salamlayıram və eyni zamanda Aztv-i Azərbaycan Televiziyanın rəhbərlərimə dərin təşəkkürümü bildirəm, ümumi kollektivimiz adından ki, bizi zaman-zaman dəyərləndirib efirə çağırırsınız. Hər zaman, borcumuzdur. Və bizim də borcumuzdur ki, Alpaqut Turan döyüş sənəti deyilsə, yəni Azərbaycana və eyni zamanda ümumi türk dilli xalqlara, fəşə Azərbaycana ümumi türk dilli xalqlara məxsus olan və beynəlxalq arenalarda, beynəlxalq yarışlar keçirən, dünya çempionatları və s. beynəlxalq yarışlar təşkil edən yeganə, dünyada hazırda mövzudan yeganə döyüş sənəti kimi olan Alpaqut Turan döyüş sənəti təbliğ eləmək də bizim borcumuzdur. Hüquqları da bizdədir bildiyimə görə. Bəli, Alpaqut Turan döyüş sənəti bütün türk dilli xalqlara məxsus olmağına baxmayaraq, bütün hüquq haqlara görə Azərbaycana məxsusdur. 2014-cü ildə Azərbaycanlı Vasif Namazov tərəfindən siyasətən Azərbaycanda yaradılmışdır və hal-hazırda dünyanın 50-dən çox ölkəsində Dünya Alpaqut Federasiyasının nümayəndələri var. Bildiyiniz kimi və bununla görə də elə Dünya Alpaqut Federasiyasının mərkəzi də Azərbaycanda yerləşir. Siz neçə ildə Alpaqutla məşğulsunuz? Mənim ümumi bilə götürəndə idman kariyerim 30 ildir. 30 illik idman kariyerim. Amma bir nəzərə alsaq ki, Alpaqut Turan döyüş sənəti qədim döyüş növlərindən götürülmüş və müasir döyüş sənətləri ilə, döyüş sistemləri ilə sintez olunmuşdur 2014-cü ildə və elə o zamandan bəri artıq biz və nəinki mən, mənim kimi bir çox uzun müddət idmanla məşğul olmuş məşqçilər, idmançılar, məsələn, məlum özü və s. biz artıq digər idman növlərindən birbaşa tam olaraq Alpaquta keçmişik. Bunun da əsas məqsədi milli döyüş sənəti olmaqdır ki... Bir sual verəcəm sizə. Deməli, biz burada təqdim etdik ki, Bilginalp, Alpataç, Alp. Bunların mənaları nədir? Alpaqut Turan döyüş sənətinin bir çox orijinallıqları var ki, sırf o orijinallıqlara görə bizə məxsusdur. Onlardan biri də eyni zamanda ilk olaraq, hələ nəyin ki, eyni zamanda ilk olaraq terminolojiyadır. Qədim göç türklərinin türkçəsində olan terminolojiya və ikinci növbədə isə erarxi qaydalardır. Yerarşi qaydalar, nizam intisam qaydaları, disiplin qaydaları, belə deyək, rütbələrdir ki, o bilgini alıb qədim göç türklərinin türkçəsində götürünən bilinçli döyüşçü deməkdir. Bilinçli döyüşçü. Bilinçli döyüşçü, o müəyyən bir kəmər dərəcəsində idmançı çatdıqda artıq o bilgini alıb. Burada da kəmərlər var. Puri, siz necəsiniz?
Neçə ildir siz məşğulsunuz? 2014-cü ildir məşğul. Tələbələr də var artıq, gənclərin marağı artmaqdadır. Və əlinizdə oxunuz var, siz neçə ildir fəaliyyət göstərsiniz və oxları artıq başlamaq lazımdır. Çünki biz danışırıq, amma praktiki göstərməklə də daha da Alpaqudu biz tamaşaçılarınızı sevdirə bilərik. Alpaqud döyüş sənətində 5 döyüş sistemi var ki, onlardan Ayça, Batur, Caymaz, Qurşaq və Kaçut sistemidir. Bizim bu oxdur, qılınc çəmşir oynatmaqdır, qılınc oynatmaqdır, ninçaqadır və s. Bunlar və yaxud nümunəvi çıxışlar. Ninçaqı da var. Bəli, bunlar hamısı Kaçut sisteminə aiddir ki. Məsələn, burada uşaqlar Mansurov, Ayşa, Seyid Ələvil, amma Cayma sistemində göstərirdilər. Bir də hər döyüş növlərində xüsusi öz geyimləri də var. Hər döyüş növlərində xüsusi öz idman, döyüş ləvazimatları var. Geyimlər eynidir. Amma məsələn, görsəniz burada, məsələn, alp bizdə alp, ağ kəmərdir. Burada alp olan rütbələr də var, amma ağ kəmər taxmıyıb ona görə ki, biz burada rəqib olduğuna görə təsnifat kəmərləri yox, küç. Qəhvəyə Göy və qara kəmərdən başlayır. İrsəvər, siz bugün mənə dəstək olacaqsınız da, hə? Bu kaçut sisteminə aiddir ki, biz kaçut sisteminə burada indi İrsəvər mənə göstərə bilərik. Göstərin də, göstərin. Ürəyimiz partladı burada. Uşaqlar, siz keçin. İndi uşaqlarımızla bərabər həm də bizim burada nişangahımız var. Diyər kənarda el-elə gəl. Amma bura gəlin, mənim yarıma gəlin dostlar, mənim yarıma gəlin. Yox, yəni oxlardan, ox atılan istiqamətdən geridə dursunlar. Hə, üzü o tərəfə dayanaq, kamera olan qabağında dayan Ya sizin orada ben size sahnede de. Necə dayanmağı, biraz necə durmağı, sizin orada düzgün durmağınız düzgün değil. Niye? Birinci, ox təlimi keçəndə, oxun atıldığı hədəfdən yox, ox atanlardan geridə durmalıdır ama. Çünkü her bir hadisi olabilir. Onu cəhətdən təşkil edirəm ki, Nisan zorakçısı. Aslında keçən bir hadisi olmuşdur ya, biz ona görə Elnuri kənarlaşdırdıq ki, o növbəti hadisənin bugün təkrarlanması. İkinci, oxların ümumiyyətlə, bütün oxların kalibrələri var, yəni liblələri var. Silahların kalibrası olduğu üçün, məsələn, 32 nömür, Məsələn, quş tüfəngləri, ov tüfəngləri olur, 20 nömr və s. Eyni zamanda oxların liblələri var ki, məsələn, bunlar bizim əlimizdəki 42-45 liblərlik oxlardır ki, kifayət qədər güclüdür. Bu ilə həyatda nədən istifadə eləmək olur? Biz təlim üçün istifadə edirik. Bu, ənənəvi oxdu. Yəni, onu deyim ki, sportiv idman oxu deyil. İdman oxu deyil. Ənənəvi oxdu, ənənəvi türk oxudu. Mən xatırlayıram ki, türk dünyasında bu cür oxlardan həm də ov zamanı istifadə edirik. Bəli, ov zamanı istifadə edə bilərsən, düşmənə qarşı istifadə edə bilərsən. Biz bunu Dədəqorud filmində daha dəqiq görürük. Hətta bu oxların, imanlı bu oxların gücləri yetərlidir. Sadəcə bu yayların gücü yetərlidir, oxlarımız təlim oxlarıdır. Bəlkə at-atı danışaq olar. Ox atdığınız zaman yan istiqamətdə durulur. Və burada indi operator qardaşı da əhəmiyyət olmasa göstərər. Bu qara hissəki var, bu ox əl buradan tutulur, ox əlin düzlərində olur. Bu oxu tutan hissə isə baş barmaqla bu şəhadət barmağı arası oturur oxun üzərinə. Onlar baxın ona. Oxun üzərinə. Baş barmaq keçir oxun altına. Bu üç barmaq boşda qalır. Şəhadət barmağı isə baş barmağı tutur. Sadəcə olaraq çəkirsən. Ehtiyatda olun. Bıraxırsan. Bir dəqiqə. Xədər xanım siz eləməyin. Məncə... İlk dəfə atsa çox gözəldir. Çəkirsən. Alkışlara eşitmədim uşaqlar. Bıraxırsan. Xədər xanım, təşəkkürlər. Elnur, keçən dəfə olmadı, bəlkə eləməyəsən, dənəməyəsən. Yox, mən düzəldirəm. Bir daha göstərirəm, bax. Mən böyük məmnuniyyətlə, buyurun. Baş barmağına. Baş barmağına. Şəhadət barmağı oturur bura. Oturdu bura. Baş barmaq keçir oxun altına. Keçdi oxun altına. Şəhadət barmağı, baş barmağı tutur. Üç dənələri qaldırdı. Bu üç dənə barmaq boşda qaldı. Şəhadət barmağı oxutur. Yanından durursan və çiyin, dirsək çiyin istiqamətində dartılır. Aferin. Elçəvər bəy, siz də göstərin bunun, bildiniz də barmaqlar necə olmalıdır. Elçəvər məlum bilir, siz baxın. Mən risk edəmərəm, çünki bizim dekorumuz da var. Mən yaman həvəsə gəldim. İndi bizə deyin görək ki, bu idman növləri ilə keçirilən yarışlarda Azərbaycan iştirak edirmi? Nə kimi uğurlarımız var? Azərbaycan iştirak edir. Ümumiyyətlə, dünyada Alpaqud Turan döyüş sənətinin ən böyük sosial bazası elə Azərbaycandadır. Ona görə ki, Azərbaycandan başlayıbdır. Digər, istər qonşu ölkələrdə, istər qardaş ölkələrdə, Qırğızistan olsun, Qazaxıstan olsun, Türkiyə olsun, Türkmənistan olsun və yaxud digər, hətta Ərəb ölkələrində nümayiş olunur, hətta Hindistana qədər geri çıxmışıq. Və təlimlər necə keçirilir? Açıq havada olur, yoxsa bağlı mükanlar? İndi bir şey də deyəcəm sizə, buyurun yanıma yaxınlaşın. Çünki bu təlimlərin keçirilməyi türk sənət, türk xalqlarının döyüş sənəti olduğundan biz bilirik ki,
bizim daha çox atların üstündə? Yəni sizin məşqləriniz atların üzərində də olurmu? Biz Milli Aylaq Festivalında olmuşuq. Azərbaycan televiziyası biz orada canlı yayında çəkdik. Bəli, bəli, bilirik. Yəni belə açıq hava şəraitində olduğu halda belə ox atma, müxtəlif kaşı sisteminə aid olan müxtəlif təlimlərimiz açıq havada, at üstündə və s. keçirilə bilir. Amma ümumiyyətlə döyüş sistemləri, yarışlar, hansı ki biz yarışlar, dünya çempionatları təşkil edirik, Azərbaycan çempionatları bu yaxında məsəl üçün 20 may tarixində ümumilli lider Heydər Əliyev xatirəsinə həsr olunmuş baş şəhər açıq turniri keçirildi. Azərreal Voleybol Federasiyasının kompleksində, yəni İdman Azərbaycan kanalı göstərir. İndi bir dənə biz bu uşaqlardan kimi çağırıb ilk hərəkətləri göstərmək lazımdır bizə ki, Alpaqut idman növünü fərqləndirən və bir çox döyüş idman növlərinin Alpaqutla birləşməyindən danışaq. Birləşmək deyəndə əslində o suala mən daha yaxşı cavab verirəm. Fəndlərdən istənilən göstərə bilərlər. Müqəddəs döyüşçü sözü məhz Alpaquta aiddir. Bunun özünün mənasıdır, yəni tərcüməsi bu deməkdir. Alp döyüşçü, qut qutsal, yəni müqəddəs. Müqəddəs döyüşçü deməkdir. Alpaqut. Gəlin. Uşaqlar, kimsə bizə nəyisə göstərə bilər, çünki maraqlı olardı. Bir daha sizi burada canlı-canlı izləmək. Tək gəlir. Fərq yoxdur. Nəsə söndəcə. Bu ölümlə nəsə gəlsin. Mən də buradayım. Bu, məsələn, bunla Elmirin əlində hal-hazırda batur əlcəkləridir. Batur sisteminə aid olan əlcəkləridir. Barmaqları açıqdır, üstü bağlıdır. Döyüş zamanı, müəyyən iç profkalar, müəyyən ləvazmatlar geyinmək şərti ilə döyüş vaxtı idmançı bu əlcəklərlə döyüşür, yəni tutmaq, yıxmaq, boğmaq və qırma fəndləri nə istifadə olunur ki, indi müəyyən fəndlər... O da belə götürür ki, siz hərəkət göstərin, bu cüdodur, sambodur, karatədir, taekvandodur... Mən əsas məsələ onu vurğulayım ki, ümumiyyətlə, idman növlərini, döyüş növlərini, döyüş sənətlərini bir-birindən fərqləndirən əsas xüsusiyyətləri onların terminologiyası, ondan sonra iyerarxi qaydaları, təlim, məşq prosesləri və xüsusən yarış qaydalarını. Bəlkə siz danışa-danışa uşaqlar o hərəkətə keçsinlər ki, yavaş-yavaş işləyin, döyüşün. Yavaş-yavaş döyüşün, deməli, yarış qaydalarıdır ki, məsələn, Alpaqut Turan döyüş sənətində dünyanın heç bir döyüş sənətinə, döyüş növlərinə məxsus olmayan döşək sistemi var ki, döşək sistemi iki hissədən ibarətdir. Börü çevrəsi və Berkut çevrəsi. Yəni bizim deyəcək, qurt çevrəsi, şahin çevrəsi. İdmançı, istənilən idmançı ilk döyüşə başladıqda birinci börü çevrəsində döyüşür. Hə, bəli, bəli, bəli. Siz danışırsınız, eşitdiniz. 3 metrənin 3 metrə. Siz gəlin zəhmət olmasa. Çünki siz veriş başlayarkən göstərdiyiniz o hərəkətlər var idi. Qurşaq, bəli. Bəli, bu qurşaq sistemidir ki, yalnız tutma, tutma, atma və eyni zamanda yerdə boğucu, qırıcı fəndlərdən istifadə olunur. Deməli, Alpaqut döyüş sənəti iki çevrədə keçirilir. İlk olaraq idmançı birinci dəqiqəni qurt çevrəsində, böyrü çevrəsində, yəni 3 metrənin 3 metrə olan kiçik bir çevrədə keçirir. Orada əgər idmançı dayanıqlı, dözümlü olarsa, rəqibə heç bir o lazım olan qədər bal verməzsə ki, rəqib onu məğlub eləsin, artıq ikinci çevrədə döyüşməsinə icazə verilir. Yox. Mənə gəlir ki, Alpaqut idman növü ilə məşğul olanlar sonra rahat bir şəkildə əgər ki, idman növünü dəyişmək istəyib və yaxud hansısa bir idman növünə getmək istəyirsiniz, rahat bir şəkildə məşğul ola bilərlər. Alpaqut Turan döyüş sənətində müəllim məşqçilər var ki, bir sistem üzrə məşq keçir. Bizim qızlarımız gəlsin zəhmət olmasa, çünki qızlarımızı da idmanla məşğul olmaq. Əslində, mənim maraqlı gəlirdim, amma bilirsiniz, mən peşəkar deyiləm. Sadəcə olaraq göstərin hansı hərəkətləri... İlk növbədə bloklanma necə olur? Bax, bloklanmanı göstərin. Ay, sağ ol, kızım. Biraz bək vur, kızım. Ay, sağ ol, ay, sağ ol, ay, sağ ol. İndi Elmir əmisi keçsin sizin əvəzdə. Kızım, ayaqla da, bəyaqları sən ayaqla da işləyirdin. Ha, yox, yox. Çəkinmə, çəkinmə, rahat bir şəkildə. Yeni gəlmişkən, burada yaş qrupu önəmlidir, yəni istənə yaş qrupu. 5-6 yaşdan yuxarı artıq biz təlimlərə cəlb edirik. Yarışlarımız 8 yaşdan başlayır, yarışlar. İdmançılar yarışa 8 yaşdan, yəni Dünya Alpaqut Federasiyasının beynəlxalq qaydalara uyğun olaraq 8 yaşdan iştirak edirik. Amma üst yaş qrupu önəmlidir. Mən bilirəm ki, karatədə xüsusi katalar var. Burada o qalırmı kataların göstərilməsi? Yox, katalar yox. Bizdə müxtəlif alpataj, bilginat və s. zəncirlər var. Onlar da kaçı sisteminə aiddir. Mən istəyərdim ki, hansısa bir vaxtda, məsələn, geniş kollektivlə çalışır. Yox, ümumiyyəvi çıxış komandası çıxardaq bura. Bunlar döyüş sistemlərini göstərirlər. Döyüş sistemləri. Və var sırf kaçı sistemi ki, oxatmadan da əlavə orada nümunəvi çıxışlarımız var. Təbii ki, Turan idman növü deyir isə, Türk dilli xalqların idman döyüş növü deyir isə, oxatma ilk növbədə gəlir. Və biz tarixi araşdırmalar aparandan sonra hansı idman növləri, hansı hərəkətlər Alpaqutun idman növünə əlavə olunub? Çünki bu mənə üçün önəmlidir. Mən bayaq deyim, hərəkətləri, belə deyim, ox, yox,
istedim zəhirin ki, məsələn, yumruq var ki, bunu hamımız bütün idman növlərində atırıqsa, heç kim deyə bilməz ki, bu hansısa idman növlərindən götürülür. Bu yumruq boksda da belədir, karatədə də belədir, digər idman növlərində və eyni zamanda alpaqutda da belədir. Məsələ burasında ki, bu yumruq rus dilində başqa cür səslənir, ingiliscə başqa cür səslənir. Bizim qədim göç türklərinin türkçəsi nəşə ox yumruq. Nədir? Ox. Ox yumruq. Ox yumruq. Oraq yumruq. Oraq yumruq. Cida yumruq. Məsəl üçün, əlin arxasından yanku yumruq. Yanku. Tərsinə. Tərsinə yumruq. Tərsinə şapala. Ayso. Yanku. Məsələn, ön təpik. Və yaxud məsələn, müxtəlif çalğı təpik. Ondan sonra art təpik, alt çalğı, üst çalğı və s. Əsas məsələ fəndləri dəyişən bunların adlarıdır. Yoxsa məsəl üçün, deyək ki, istər sambod olsun, istər cüda olsun, qırıcı fənddir. Hansısa bir qırıcı fənd, məsələn, məlum məsələ ki, qolu ağrıcı, qırıcı fəndə salmaq üçün qolun qatlanacaq oynaqların əks istiqamətinə və ya dairəvi istiqamətinə gərildikdə bu qırıcı fənd olur. Mən sizə təşəkkür bildirirəm, minnətdaram. Çox sağ olun. Əziz dostlar, siz də gəlin yanımıza, gəlin yanımıza. Çünki bizim bu gələcək idmançılarımız, alpaqut idman növünü daşıyanlar, ruhunda, qəlbində yaşadanlar bizim üçün əzizsiniz. Biz sizə təşəkkür bildiririk. Uğurlarınız bol olsun və hər zaman dediyiniz kimi sizi işıqlandırmağa hazırlıqdır ki, uğurlarınız bol olsun. Və böyük məmnuniyyətlə də biz istəyərdik ki, Taliyyə Yəhiyevi bura dəvət edək. Çünki Taliyyə Yəhiyevindən hal-hazırda bir döyüş keçiriləcək burada. Yox, mikrofonla gəlin. Ey vətən nəğməsi. Sizdən gözəl, sizin döyüş növünüz nəğmələrinizdir. Vətənimizi vəsf edən nəğmələrdir. Və biz də böyük məmnuniyyətlə istəyərdik ki, elə bu gənclərimizin arasında Ey vətən nəğməsini səsləndirək. Buyurun. Məmnuniyyətlə uğurlar arzu edirəm bütün idmançılarımıza. Qələbə sizinlə olsun. Təşəkkür edirəm. Nəğmə dolu bir ürəyəm torpağına baş əyərəm ey vətən Neşələrin çətirlidir, gül çiçəyin ətirlidir ey vətən Ey vətən Dağlarına Adın ulu, al günlərin nəğmə dolu, ey vətən. Bir anasan məhəbbətli, gözəlləri sədaqətli, ey vətən. Ey vətən, dağlarına düşən şehdən Öllərinə əsən mehdən Doya bilmirdən Doya bilmirdən Ey vətən Bir anamdan Bir də səndən Bu dünyadan Bu dünyadan Doya bilmirdən Doya
Ve teşekkürler, minnettarız. Çok sağ ol güzel ifana göre. Bu bir balaca da güç verir bize, öyle değil mi? Motivasyon karakteri taşıyır. Ve inanırız ki Alpagut'un uğurları daha da bol olacak. Ve bir daha hatırladırız ki 6 yaştan yukarı olarak uşaqlarımız müraciət etsinler. Alpagut'u tanısınlar. Minnettarıq sizə, təşəkkürlərimizi bildiririk və unutmayın ki, əziz tamaşaçılarımız, Xəcə xanım, gəlin mənim yanıma, çünki biz sizinlə bərabər bu sözü bərabər söyləməliyik ki, unutmayın ki, gün başladı ya. Bizim ev mebel şəhərinin sponsorluğu ilə baxırsınız. Bizim ev mebel şəhəri, Bakı-Sumqayıt şosesinin 7-ci kilometrində, Riyad Ticarət Mərkəzində yerləşən bizim ev mebel.